Rəsmi Bakı Avropa İttifaqı Şurasının Azərbaycanla hərtərəfli əməkdaşlığa dair sazişin hazırlanması və bu istiqamətdə danışıqların aparılması üçün mandat verməsini alqışlayır və təqdir edir. Xarici İşlər Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Hikmət Hacıyev CBC açıqlamasında belə deyib. Bildirib ki, yeni sazişin imzalanması Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlığın strateji müstəvidə keyfiyyətcə yeni səviyyəyə qalxmasına və əlaqələrin hərtərəfli inkişafına əsaslı hüquqi çərçivə yaradacaq və töhfə verəcək. Azərbaycan Respublikası Xarici İşlər Naziri hələ 2015-ci ilin mayında Riqada Şərq tərəfdaşlığının zirvə toplantısında iştirakı çərçivəsində Avropa İttifaqının qonşuluq siyasəti və genişlənmə üzrə xüsusi nümayəndəsi Hanla görüşü əsnasında Azərbaycan tərəfindən Avropa İttifaqı ilə əlaqələrin strateji tərəfdaşlıq müstəvisində inkişafını nəzərdə tutan Avropa İttifaqı və Azərbaycan Respublikası arasında strateji tərəfdaşlıq sənədini ona təqdim etmişdir. Bundan ötən dövr ərzində tərəflər arasında bu məsələ üzrə müvafiq məsləhətləşmələr də keçirilmişdir. Artıq mandatın verilməsi o deməkdir ki, tərəflər saziş layihəsinin bütün təfərrüatları üzrə müzakirələrə başlayacaqdır. Biz hesab edirik ki, bu saziş nəticə itibarilə ərsəyə gətirilməsi, Avropa İttifaqı və Azərbaycan arasında imzalanması, nəticə itibarilə Avropa İttifaqı-Azərbaycan əlaqələrinin strateji müstəvidə keyfiyyətcə yeni səviyyə qalxmasına təkən yaradacaq və əlaqələrimizin hərtərəfli inkişafı üçün əsaslı hüquqi çərçivə rolunu oynayacaqdır.